Bu gün Hatıra İslam'ın ailesinde hoş gündür. Bir gaz haber verir ki, ifaçının oğlu Emil'in doğum günüdür. O, bu münasibetle oğlunu sosyal şebekede belə təbrik edir. Ana sənə qurban olsun, ad günün mübarək, mənim ən dəyərli bayram hədiyyəm. Sənə yalnız can sağlığı, sağlam həyat tərzi və savadlı olmağı arzu edirəm. Fotonu təqdim edirik.